Riyaziyyat fənni üzrə sertifikasiya imtahanlarına hazırlıq məqsədilə aşağıdakı sınav imtahan testini daxil edirəm. Birinci çalışma belədir. Kəsr ixtisar edin. Deməli, kəsrin surət və məxrəzin qoşmasına vurub müəyyən hesablamalar apardıqdan sonra cavab olacaq Y bəndi. Cavab olacaq Y bəndi. Növbəti sualımız belədir. İfadəni sadələşdirin. İfadəni sadələşdirin. Deməli, müəyyən eyniliyə görə 4, 4 bunlar ixtisar olur, belə deyə eyniliyə görə. Bunun altındakı ifadə demək, bunu da 4 şəklində göstəririk. Mənfi olduğuna görə modulu çıxacaq. Burada modul çıxacaq. Olacaq mənfi 2000 kök altı etdi və müəyyən hesablamalar aparandan sonra cavab olacaq deməli. İkinci sualımız belədir. Hasilin sıfıra bərabər olma şərtini tətbiq edib. Demək, buradan köklərin cəmini tapmaq tələb olunur. Bunun cavabı, üçüncünün cavabı dəyərləndirilir. Növbəti sualımız belədir. Demək, Y bərabər 2X funksiyasının qrafikini qurun. Burada Y bərabər 2 üstü X funksiyası, üstü funksiyanın qrafiki, yəni bu göstərdiyiniz beybəndidir. Onun da cavabı verəcək, demək 4-cü beybəndi. Növbəti sualımız gəlir. 5-ci. Hansı ifadə mənası yoxdur? Deməli, burada ikinci də 270 bilirsiniz, 270 bildi. Deməli, 270 dərəcədə, daha doğrusu sinus 270 dərəcədə mənfi birdir. Mənfi ola bilməz. Burada da mənfi ola bilməz. Burada da demək 3'dan 114'dir. Ve burada 1 ile 2 ödənir. Beyvəndir. Cavab beyvəndir. Növbəti sualımız 6. sual belədir. 3 üstündə loqarifma 3 əsasında 16 ifadəsinin qiyməti eyniliyə görə bunun cavabı 16 eləyəcək. 6-cı cavab C bəndi. Növbəti tapşırığımız belədir. 12 əsasından 2 plus 12 əsasından 6. Yəni bu hasılın loqarifmasının açılışıdır. 12 əsasından 12 eləyir. Bunu da cavab eləyəcək. B bəndi. Növbəti sualımız Y bərabər loqarifma kəsir x minusuz bölünsün x plusuz təyin operasını soruşur. Deməli, burada məxrəz mənfi 3-dən fərqli olmalıdır. Ha? Surət də 3-dən fərqli olmalıdır. Deməli, bunları nəzərə alsaq 8-ci tapşırığın cavabı A bəndi olacaq. 9-cu tapşırığımız belə olacaq. Deməli, loqarifmi bu tənliyi həll edin. Loqarifmanın tərifinə görə tərifini tətbiq etsək 9 üçün cavab D bəndi olacaq. 10-cu tapşırıqda belədir. Sağ tərəf hasil loqarifmasının açılışıdır və buradan 10-cu tapşırığın cavabı C bəndi olacaq. Növbəti sualımız 11 nömrəli tapşırıqdır. Deməli, burada kvadratdır.
kvadrat olduğuna göre 2 gelecek kvadratına burada olacak 16 esasdan 4 2 daha doğrusu gelin belirleyin 16 esasdan x'i y ile yeni değişenle əvəz etsək 2 t kvadratın üstü minus 1 tənliyinin alırız buradan da kökləri cəmiyyə tapacağız. Və 11-in cevabı eləcək cəmiyyə. Əvvəlki sualımız 12 nömrəli tapşırıqda bərabərsiz eləyelim. Burada 8 minus 2 sıfır olmuş. Buradan böyük olmalıdır. Əsas faizdən böyük artandır. 8 əsasdan 8 şeklinde göstereyim. Sağ tarafı. Və buradan 50 eləyərək 12 üçün A bəndini alıyoruz. Əvvəlki sualımız belədir. 13. 13 nömrəli tapşırıqda yenə də bərabərsizliyidir. Əsas faizdən böyük artandı. 4 minus 9. Burada böyük 0 olmalıdır. Və buradan 1. Demək 13 əll etsək 13 üçün cavab A bəndini almış olur. Əvvəlki tapşırığımız sistem tənliyidir. Logaritmik tənliyə sistemini tərəf-tərəfə toplayıb. Demək 50 çək 14 nümrəli çalışma cavabı D bəndi olacaq. 15 nümrəli tapşırıb qüsurlardan neçəsi doğrudur? Demək qüsurlardan doğru olan 1 2-ci səhvdir. 1 bölmək 3 kvadrat olmalıdır. 3-cü düzdür. 4-cü səhvdir. Kosinus 2 olmalıdır. Buradan da teorem alanda 1-ə çıxılır. Deməli, neçəsi doğrudur? Neçəsi doğrudur? 1, 2. 2-si doğrudur. Bu da 15 ilir B bəndi. Sonra gəlir. Deməli, 16 nömrəli tapşırıq. Toxunanın dudaq əmsalı haqqında tapşırıqdır. Toxunanın dudaq əmsalı qal bərabər yapışdırıq x0. Teorem alırıq buradan. Teoremdə nöqtə qiymətini qoyuruq. 16 üçün alırıq C bəndi. 17 nömrəli tapşırıqa baxaq. 17 nömrəli tapşırıqda demək toxunan tənliyi soruşur. Yenə də teorem alırıq. Bu da F-in, F-dirik X-in 2 nöqtəsində qiymətini hesablayırıq. Və Y-Y-0 bərabər F-dirik X-0, X-X-0 bərabərinə yerinə yazaraq 17 nömrəli tapşırıq üçün A bəndini almış oluruq. Gəlir növbəti. 18 nömrəli tapşırıq. Funksiyanın teoreməsini tapın. 6 keçir qabağa. 6 x 5 minus 4 kosinus 2. Bu da elə B bəndi. 18 eləyir. Cavab B bəndi. Gəlir 19 nömrəli tapşırıq. 19 nömrəli tapşırıqda funksiyanın teoreməsini tapın. Sabitin teoreməsi 0, 8 gəlir qabağa. Mənfi 72, x üstü 7. 5 gəlir qabağa ixtisar gedir, 6 x üstü 5. 19-un cavabı eləcək C bəndi. Cavab C bəndi. Evet, tapşırılmaz yövürə hansıdır. 20 nömrəli tapşırıq teoremə məndəsi mənası nədir? Toxunanın buzağı misalıdır. Gəlli, tapırıq ki, 20 nömrəli tapşırıqın cavabı elə A bəndidir. Növbət tapşırığımız ən böyük qiymətə, kiçik qiymətə aiddir. Teoremə alınır, böhran nöqtələri tapılır və 21 nömrəli tapşırığın cavabı olaraq A bəndi alınır. Növbət tapşırığımız belədir. 22 nömrəli tapşırıq. Yenə də teoremə alınır, böhran nöqtələri tapılır və ona daxil olanı bir də bu nöqtələrdə hesablama aparılır. Ən böyük qiymət götürülür, bu da elə B bəndi.
Gəlir burada kompleks obyektlərə aid bir tapşırıq. Tərəziyə vurub açılıb, daha doğrusu A plus B, A minus B nə qədər tətbiq edilir. Hesablamalar aparılır, cavab alınır, yerləndir. 24 nömrəli tapşırıq belədir, hesablayın. E kvadrat şəklində yazılır, E kvadrat üstü 20, bu da o qaydada yazılır. Və E kvadratı mənfi bir olduğu nəzərə alaraq hesablamalardan sonra zəhvəndə alınır. 25 nömrəli tapşırıqda kəsrin sürətlə məxrəcin qoşulmasına vurub hesablamalar apararaq 25 üçün deyməndə alınır. 26 nömrəli tapşırıqda inteqraldır. Demək, burada inteqralda iddia funksiyon alınma qaydasını bilən biz bilirik ki, demək, burada mürəkkəb funksiyadır və integrallama cədvəlinin daha funksiya cədvəlini bura 4x-7x8 plus 1 bölmək 8 burada da alacaq 4-də 1 o da 26-nın cavabı hesablamalardan sonra olur deyəndi növbəti sualımız verəli 27 integral hesablayın yenə də burada daha funksiya mənfi kosinus x demək sinus x'dir gətiririk burada plus'e 27'də hesablamalar aparandan sonra da cavabı olacaq deyiləndi növbəti sualımız belədir 28 28'də integral yenə də daha funksiyaları hesablayırıq cədvəldən 28 sinə olub A bəndi 29 nömrəli tapşırığımız belədir. Əyri xətti. Deməli, əyrilərlə fünqüdürlərin fünqüdürlərin sahəsini tapın. Deməli, kök altı x, x kvadrat. Bu, parabola deyim, bu da fünqüdürlə yerləşən əyridir. Onların əhatəli figurların kəsim ölkəsini tapırıq. Bir-birinə bərabər edilir. Hesablamalar aparırıq. 29 üçün tapırıq, A bəndir. Alındı. Eləyir. İşləyir. 30 nömrəli çalışmalar belədir. Demək, yenə də inteqral hesabla müəyyən inteqraldır. 1 bölmək üçün 3 kvadrat x. Qatan geçir. Mənfi. Demək, oradan da sərhədləri yerinə qoyub hesablasa alındı almış. Olur. Növbəti sual. Demək, çoxluqlara aiddir. Bəyləmi hissələrin çoxluq cəbri ifadəsini yazın. Siz də burada kəsir, qərar eləmiş yerdə. Bunu da cavabı edir. 31-in B bəndi. Növbəti tapşırıq. Eləyir. Yenə də çoxluqlara aiddir. Burada da burada kəsimələri nəzər alsaq, birləşmələrinin 32 nömrəli çalışma üçün olduğu C bəndi. Növbəti tapşırığımız 33 faktoriyallarını hesablamadı. 6 faktoriyal yaza bilərik. 5 faktoriyal vurmaq 6. Bunu yaza bilərik. 4 faktoriyal vurmaq 4. Bunu da yaza bilərik. 3 faktoriyal vurmaq demək 4. İxtisar edəndən sonra 6 çıxmaq 5. 1 olub 5. Cavab beyməndi. 33-də cavab verəcək. Beyməndi. Növbət sualımız belədir. Demək, 34. Yenə faktoriyalı aiddir. Faktoriyalı da n plus 1 faktoriyalı yazar. N faktoriyalı bulmaq n plus 1. N faktoriyalılar gedəcək. Olacaq C məndi. 34-də cavab olacaq. Beyməndi. Demək, M vurma, M faktoriyal vurma, M plus 1 yani burada M faktoriyallar gelecek kalacak C bende 34'te ne gelir? Anısı teşkil doğrudur 35 numaralı çalışma doğru teşkil C bende
Nöbetçi olmaz. 36 nömrəli tapşırıq A, B qismində bir müstəvidə yerləşir. Hansı doğru deyil, hansı təşkil doğru deyil. Hangisi D bəndi? Səhvdir. 37 nömrəli tapşırıq N'den səhvdir. 341 nöqtədə çəkişir. Neçə müstəvid keçirmək olar? 1 və ya 3. 38 nömrəli tapşırığımızı həll etsək, cavab olaraq alacağıq A bəndi. Nəhayət, bu 39 nömrəli çalışma cavab alacağıq. Burada mali uzunluğunu soruşur. A bəndi. Demək, 40 nömrəli axırıncı tapşırığımıza məsələ oxuyuruq. Uzunluğu alınan mali müstəqbilə 45 nömrəli əmələ gətirir. Müstəqbilə və proyeksiyasının uzunluğunu tapın. Böyləcə D bəndi. Əgər buradan biz imtahanı seçsək və cavabları nəzərdən keçirsək, baxalım ki, cavablarımız görürük ki, düzdür. Burada səhv var. Cavab A bəndidir. Biz B bəndini qeyd eləmişik. Düzdür. Harada düzdür? 11 düz, 12 düz, 13 düz, 14 düz, 15 düz, 16 doğru, 18, 19 doğru, 11, 11, 22 doğru, 23 doğru, 25 səhv, səhvdir. Sonra 26 doğru, 27 doğru, 29 doğru, 31 doğru. Sonra 34 səhvdir. 35 4 dinlediler. Xahiş edirəm, tapşırıq üzərində, sınav imtahanı üzərində sizdə işləyin və bizim bıraxdığımız bir iki səhvi özünüz aşağı verin. Sağ olun. Gələn görüşürüz.